Xırdalan şəhəri 28-ci məhəllə bina 16-nın qarşısında yerləşən yerüstü yanğın hidrantında qəza baş verib. Qəza nəticəsində burada su fontan vurub və sakinlər üçün böyük təhlükə yaranıb. İddialara görə qəzaya səbəb isə tullantı qutularını daşıyan maşının hidranta dəyməsi olub. Xırdalan şəhəri 28-ci məhəllədə yük maşını tərəfindən yanğın hidrantı vurularaq qırılıb, həmin yanğın hidrantından ətrafa yüksək təzyiqli su dağılıbdır və bizə məlumat daxil olan kimi dərhal əraziyə qəza briqadası göndərilib, xəttə verilən suyun qarşısı alınıb və həmin ərazidə qəzanın qarşısı tam alınıb.